Nə deyir, boşluqlar var o bəzi məsələdə. Biz sülh məramlarla bağlı məsələdə son sözü daha kəskin deməyənə qədər sual işarələri çox olacaq Biz sizin. ümumiyyətlə Rusiya ilə münasibətdə nadir hallarda kəskin danışmışıq. Ancaq məqsədimizə nail olmuşuq. Xüsusilə sonuncu deyək ki, antiterror tədbir. Amma nəyin hesabına? Ha, indi nəyin hesabı hələ görünmür. Hələ ki orada da... Yox, mənim üçün görünür. Nə, siz 2020-dən bu qədər həyatını itirmiş insanları... O başa düşürəm. Niyə? Onlar başa düşürəm. İnsandan dəyərli nə hesab var, abuzan mənim. Burada bir şey var. Bax, Rusiyadan... Rusiyanı qıcıqlandırmayıq. Yox, qıcıqlandırmaq yox. Son vaxtlar, son vaxtlar ən dəbdə olan sözdür. Gəlin onu qıcıqlandırmayıq. Gəlin ona... Əksinə, Azərbaycan prezidentindən çox Rusiya əleyhinə kəskin biz, bəyanatlar verir. Biz sözümüzü deyirik, o qanmazlar başa düşmürlər. Yox, yəni əsas odur ki, biz deyirik, yox, niyə? Çox şeyləri başa saldıq. Və Rusiyanın son davranışları BMT Təhlükəsizlik Şurasında elə bil ki, Azərbaycan yazıb verir mətni. Ki, oxu bunu. Yəni bizlə eyni mövqedən çıxış eləyirlər. Və üstəlik bir şey nəzərə alındı. Gərək Rusiya bizlə eyni pisini deyəndə bir dəqiqə üzr mən çox. Hansı bəyanat nəzərdə tuturuq? Abdullah, hansı bəyanat nəzərdə tuturuq ki, sanki Azərbaycanda hazırlanıb. Yəni o dərəcədə bizim maraqlarımıza uyğundur. Son iki müzakirə BMT Təhlükəsizlik Şurasında Yaşar Əliyevin çıxışıyla deyək ki, Rusiyanın rəsmi nümayəndəsinin çıxışını yanaşı qoysanız eyni mətn idi. Sizcə maraqlar məsələsi necədir burada? İndi üstəlik bir şey nəzərə alın. Üzr mən siz də nəzərə alın ki, əgər Rusiya olmasaydı, BMT Təhlükəsizlik Şurasının iclaslarında Azərbaycana qarşı qətnaməni qəbul eləyərdilər. Yenə Rusiya Azərbaycanı çıxardıb da BMT tribunasına kim çıxarıb? Yox, yox. Kim çıxarıb? Ay Abdullah. Əsərin müəllifi Rusiyadır ümumiyyətlə. Yox, sonuncu dəfə Fransa, Amerika Birləşmiş Ştatları bu məsələləri qaldırdılar və neçənci ildə? Onlar söhbət 2023-cü ildə gedir. Biz 2020-də bitirirdik də məsələni. 2020-dən sonra bizi bu problemlərlə baş-başa qoyan ölkə Fransa, Amerikadır, ya Rusiyadır. Bax, indi fikir verin də. Biz bu hadisələri dərindən öyrənməli olan adamlarıq. Müharibənin 4-cü günü Fransa prezidenti bəyanat verdi ki, Azərbaycanın Qarabağa girməsini Fransa qəbul eləməyəcək. Amerika Birləşmiş Ştatlarının başı qarışmışdı. Yəni, bizi təkcə Rusiya saxlamadı. Bizi eyni zamanda qərb saxladı və Azərbaycan prezidenti də bunu nəzərə alıb, o zəngləri nəzərə alıb, elə ilk müsahibəsində dedi ki, bizim məqsədimiz BMT Təhlükəsizlik Şurasının qətnamələrini icra eləməkdir. Yəni, 7 rayon azad eləməkdir. Üstəlik biz indi Şuşanı və Padurtu da götürdük. Yəni, demək istəyirəm ki, siz Rusiya, də o fikirdəsiniz ki, Abutal Bəm, üzr istəyirəm, siz də o fikirdəsinizmi ki, məsəl üçün, bu bir günlük 23 saat 44 dəqiqəlik antiterror tədbirimizin həyata keçirilməsində Rusiyanın susqunluğunun payı var. Bir qisim hesab edir ki, Rusiya susmasa idi, biz bu əməliyyatı etməzdik. Yəni, Rusiya sadəcə susqun mövqədə dayandı, həm də susqun mövqədə dayandığı üçün biz bu əməliyyatımızı rahat şəkildə həyata keçirə bildik. Siz də o fikirdəsinizmi? Rusiyanın o cür davranışının kökündə birincisi Azərbaycan, Türkiyənin gücü dayandı, reallıqları qəbul eləmək məcburiyyətində qaldı. Acaba o birisi tərəfdən də Ermənistanı cəzalandırmaq istəyi də var idi. Yəni, onun iştirakı varmı bizim bu əməliyyatımızın uğurla? İştirakı yoxdur, sadəcə olaraq neytral mövqədə dayandı, əlimizə ayımıza dolaşmadı. Dolaşmaq şansı da yox idi əslində qalsa. Yo, necə dolaşa bilərdi Abdullah müəllim? Yenə də deyirəm... Ordunu çıxardacaqdı Azərbaycan ordusunun qabağına. Yox. Nə edə bilərdi? Gəlin hesablayalım. Nə edə bilərdi Abdullah müəllim? Biz bir hissəni deyirik, ikinci hissə insanlar üçün qaranlıq qalır ki, Rusiya gözün yumdu. Rusiya nə? Tank çıxarılacaqdı Azərbaycan ordusunun qabağına. Onun sülməramısı var idi, deyilmi? Nə edə bilərdi? Hansı təhlükələr ola bilərdi? Heç nə eləyə bilməzdi. Heç nə eləyə bilmədi və biz, bayaq Abdullah müəllim deyirik, Fransa deməli bəyanat verdi. Nədir? Biz əməliyyatı saxladıq bu, biz işimizi davam etdik. Girmədik Qarabağa. Hara girmədi? Qarabağa girmədik, deyir 2020-də. Makron bəyanat verdi ki, Azərbaycanın Qarabağa... 44 günlük savaş vaxtında Makronun bəyanatını deyirsiniz. 4-cü gün. Müharibənin 4-cü günü. 2020-də deyir. Yəni, Fransa, üstəlik o dalbıdal zənglər, Merkelin zəngləri, yəni Azərbaycana kifayət qədər o dövrdə təzyiqlər var idi. Elə indi də var. Ona görə biz nəyəsə günahlandıranda deməliyik ki, Rusiya bizə nə qədər mani olubsa, azı o qədər də qərb mani olur. Abdullah, siz xatırlayırsınız Rusiyanın nümayəndəsi, daimi nümayəndəsinin BMT Təhlükəsizlik Şurasındakı çıxışını? Təxmini xatırlayırsınız. O, deyirsiniz, Yaşar Əliyev çıxış elədi, elə bir Rus. Nə dedi orada, o Polyanski idi, nə dedi, o Nəzibildi, Rus diplomatı, nə dedi, yadınıza gəlir?
Yadımdadır, çox yaxşı. Nədir? Dedi ki, bizim əskərlərimiz canı və qanı hesabına bu çatışmanı durdurdu. Yadınıza gəlir? Yox, belə danışaq da. Bax, ondan və əvvəl... Rusiya nümayəndəsi dedi ki, biz orada olmasaydı, bu tərəflər bir-birini, belə deyək də, şumlayıb gedəcəkdi. Bunu deyəcəklər, bu aydın məsələdir. Bax, siz deyirsiniz ki, Yaşarla bunun sözü üstə düşdü. Bir dəqiqdir, siz mənə hiç imkan vermirsiniz. Yox, yəni o argumentə paralel olaraq deyirik. Çünki o da faktdır. Birincisi, birinci məsələ müzakirə olunanda Ağdam yolunun açılması məsələsi, ki, o Laçın yolundan bağlı müzakirələrə keçirdi. Rusiya açıq şəkildə dedi. Razılaşma var idi, Ağdam yolu açılmalı idi, ermənilər pozdular. Sentyabr ayının birində açılmalı idi. Yəni, oradakı o mövqeyi, o cür Fransa bizə hücum elədi, Almaniyanın tutduğu mövqe, o məsələdə Rusiyanın mövqeyi bizə kömək elədi. Sonraki müzakirələrdə də siz dediyinizi təbii ki, dedi, ancaq yenə də qərblə eyni mövqədə durmadı və onlarla birlikdə bizə qarşı gəlmədi və qətnamələrin qəbul olunmamasının səbəblərindən biri də budur. Yəni, biz bunu da deməliyik. Ancaq indiki şəraitdə biz bunu deməklə yanaşı, Putinin gənc sahibkarlarla görüşündəki məşhur bəyanatı var. Pyotr deyir, 21 il şimal müharibəsi apardı İsveçlə, müəyyən əraziləri qaytardı. Bizə deyirlər ki, işğal eləmişik, işğal eləmədik deyir. Biz öz torpaqlarımızı qaytarmışıq. Və indi o missiya deyir, bizim üzərimizə düşür. Yəni, hansı torpaqları yəni, biz təbiidir ki, həm o təhlükələri görməliyik, həm də eyni zamanda bəzi məqamlarda atılan müsbət addımları da deməliyik ki, kimsə bizi elə kör tutduğunu buraxmayan kimi eyni mövqədə dayanmaqda günahlandırmasın. Rusiya Azərbaycan üçün çox böyük təhlükədir, ancaq son hadisələrdə Qərb anti-Azərbaycan mövqeyində durdu. Abdaman, bir şeyə də aydınlığı gətirdi Sevinç xan. O Ağdam yolunu kim qoruyurdu? Kimin postuydu orada? Bizim maşını bıraxmadı, yox, 40 tonluq unumuzu bıraxmadı. Ruslar dayanmışdı, düzdür? Rus istəsəydi, apara bilərdi o yükü xan kəndinə, düzdür Abdaman? Ya apara bilməzdi? Nə mane olurdu Rusa? Yox, bir şey var da, təbii də apara bilərdi. Niyə aparmadı? Təbiyyədə apara bilərdi. Niyə aparmadı? Zeynəm. Hə, siyasət var idi da burada. Təbii idi siyasət var. Bunu kim inkar edə bilər? Yəni, məsələ burasındadır ki, Rusiya hələ öz kələkbazlığı ilə bizi həmişə problemlə baş-başa qoyub. Baxın, ekologların tədbiri. Aksiyası var. Aksiyası. Yadınıza gəlir. Yol bağlı. Bütün dünya deyirdi ki, yol bağlı deyirdi. Gedirdilər, gəlirdilər. Sən demə, Rusiya sülhməramlıları... Adı altında olan cinayətkar dəstə ora silah-sursat daşıyırdı. Mina daşıyırdı. Hansı ki o minalar hələ bugün də partlayır. Elə idi da, Abdal mənim. Necə oldu ki, Ağdam yolu deyirdi ki, o yolda açılmalı. Məni bəzən deyirlər ki, siz çox belə primitiv yanaşırsınız, primitiv düşünürsünüz. Azərbaycan öz ərazisində gəlir Ağdam. Deməli, ərazisində Rus onun qabağını kəsir. Deməli, bizim burada nə idi o? Novruz Aslanın mavini buna koordinat telefon verir və deyir ki, məsələni həll edir, mən burada gözləyirəm. Nə qədər bizimkilər orada gözlədilər? Bir həftə, 10 gündən çox idi. Bizim maşınlar orada çadır qurdular, gözlədilər ki, nə vaxt Rus məsləhət biləcək, bizim yükü aparacaq o güya ac olan. Ac idilər, görsün, neçə kilometr dırnaq arası deyirəm, ermənilər, güya ac idilər. Ayaqla maşallah, ceyran kimi aeroporta da gedirdilər, Xocalı aeroportuna, oradan İravana da gedirdilər. Heç bir nəfər də acından ölən olmadı. Məsələ burasındadır ki, nə zibilə düşmüşü, BMT təhlükəsi, şurası, Azərbaycana görə qətnamələr, hamısı Ermənistandan daha çox Rusun zibilinə biz düşmüşük.